Baş Dövlət Yol Polis İdarəsi ölkə ərazisində tətbiq edilmiş karantin rejimi ilə əlaqədar Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun inzibati ərazilərindəki postlarda aprelin 1-dən etibarən Bakıya giriş çıxışa nəzarəti gücləndirib. Artıq 2 gündür ki, Bakıya daxil olmağa çalışan şəxslərin sənədləri yoxlanılır. Vacib olmayan iş üçün şəhərə daxil olmağa cəhd edən Bakı qeydiyyatında olmayan şəxslər geri qaytarılır. Qadağandır. Siz keçə bilərsiniz buraxılış vəzifəsinə. Vətəndaş üçün yanımızdan kənara çıxdırılacaq. Niyə? Bu sadəcə sizə məxsusdur. Sizin buraxılış vəzifənizdir. Bundan vətəndaş da olmadı yanımızdakında. Zəhmət olmasa kənara çıxdırın. Dünəndən başlamışıq. Görürsünüz ki, hansı şəraitdə xidmət aparırıq. Dünən üçün 24 saat ərzində 395 nəqliyyat vasitəsi, hər maşında 4 nəfər sərnişin, 3 nəfər, onlar geriyə, hansı ki gəldiyi istiqamətə qaytarılırlar. Bu 395 maşın hamısı, hansı ki Sumqayıt, Xızı, Şabran qeydiyyatında olan insanlardır. Biz onlara xəbərdarlıq üçün bildirdik ki, bir daha Bakı şəhərinə gelişiniz qadağan olunur. İntihası, bəzi insanlar var ki, burada istənilən şəkildə bu verilən qanuna, karantin vəziyyəti çox diqqətini almır. Mən buradan efir vasitəsilə sizlərə də təşəkkür edirik ki, siz də bizlə bərabər gecə-gündüz çalışırsınız bu ağır vəziyyətdə. Bizim xalqımızdan, xahişimiz ondan ibarətdir ki, bu ciddiyyatı, bu vəziyyətin ağırlığını başa düşsünlər və çalışsınlar ki, evdən hər hansı bir istisna hal olmadığı hallarda kənara çıxmasınlar. Həmçinin nəzarəti gücləndirmək məqsədi ilə Binəqədi Dövlət Yol Polisi Şöbəsi tərəfindən Novxanı kəndi ərazisində əlavə post qurulub. Bundan əlavə mövcud vəziyyət nəzərə alınaraq, vətəndaşlar arasında səhhətində nasazlıq hiss edənlər üçün post ərazisində ehtiyat tədbirləri çərçivəsində xüsusi kabinalar qurulub. Sumqayıtdan çıxışı, yəni məhdudiyyət qoyulur Sumqayıt sakinlərinə, Bakı sakinlərinə, Bakı sürücülərinə Sumqayıt istiqamətində məhdudiyyətlər qoyulur hal-hazırda burada. Dünəndən bizim xidmətimiz başlayıb. Burada post qurulub, təşkil olunub. Dünəndən demək olar ki, bugünkü gündə xeyli sayda, çox faizdə yəni azalmalar var. Vətəndaşlara dünəndən məlumatlandırılıb, marifləndirilib. Hal-hazırda heç bir problem yoxdur. Xidmətimizi də təşkil eləmişik. Qeyd edək ki, koronavirus əleyhinə görülən qabaqlayıcı tədbirlər martın 31-dən etibarən daha da sərtləşdirilib. Qoyulan qaydalara əməl etməyən vətəndaşlara qarşı ciddi cəza tədbirləri həyata keçirilir.